Son zamanlar Ermənistanın baş naziri Nikol Paşinyan bir neçə dəfə Türkiyə ilə münasibətləri normallaşdırmağa hazır olduqlarını bildirib. Ümumiyyətlə, iki ölkə arasında münasibətlərin yaxşılaşdırılması ilə bağlı hər iki tərəfdən müəyyən bəyanatlar səsləndirilir. Amma İrəvan bunun Azərbaycanla münasibətlərə adiyyatı olmadığını düşünür. Türkiyə isə Ermənistanla münasibətlərin normallaşdırılması üzrə bütün addımların rəsmi Bakı ilə müzakirə olunacağını deyir. Yəni, Ermənistan Ankara ilə münasibətləri yaxşılaşdırmaq istəyirsə, şərtləri qəbul etməlidir. Bəs bu şərtlər nədən ibarət ola bilər? Yaxın perspektivdə ümumiyyətlə belə bir addım gözlənilirmi? Əməkdaşımız Nərmin Nurəddin qızı danışacaq. Türkiyə təqribən 30 ildir ki, sərhəd qapılarını Ermənistanın üzünə bağlayıb. 1993-cü ildə Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğalına etiraz olaraq Ankara Yerevanla əlaqələrini kəsib. Sərhədlərin bağlanmasına səbəb həm də Ermənistanın Türkiyəyə qarşı ərazi iddiasında olmasıdır. Məsələn, Türkiyə ərazisindəki Ağrı dağın Ermənistanın gerbində öz əksini tapması qəbul edilməzdir. Bundan başqa Ermənistanın 1915-ci ildə qondarma soyqırım iddiaları münasibətləri gərgin olaraq saxlayır. Amma digər yandan Yerevan nə olursa olsun, Türkiyəni Avropaya açılan qapı hesab edir. Xüsusilə Nikol Paşinyanın hakimiyyəti dövründə Türkiyə ilə münasibətlərin normallaşması istiqamətində qığılcımlar hiss edilir. Təkliflər Ermənistanın 2-ci Qarabağ müharibəsində məğlubiyyətindən sonra daha geniş səslənməyə başladı. Her ne kadar Paşinyan savaşı kaybetmiş olsa da, aslında son dönemde, son seçimlerde başarılı olması ve Karabağ klanına karşı başarı elde etmesi aslında Ermeni halkının da Paşinyan'a kredi verdiğini göstermektedir. Ki Paşinyan'ın iktidara geldiği dönemde bilinen nokta şudur ki Paşinyan daha çok sosyal ve ekonomik reform talepleriyle gelmişti. Şimdi özellikle 2. Karabağ Savaşı'ndan sonra bu taleplerin yerine getirilebileceğini beklemek mümkündür. Qonşu ölkələrlə sərhədlərin bağlı olması ilə bərabər müharibədəki ağır məğlubiyyət Ermənistanda sosial-iqtisadi vəziyyəti daha da ağırlaşdırıb. Ermənistan dramı hər gün dəyərdən düşərək sanki ölkənin gələcək dramını tezləşdirir. Çıxış yolu kimi Ermənistan hökumətinin 2021-26-cı illər üçün proqramında Türkiyə ilə münasibətlərin normallaşması məsələsi əsas istiqamət kimi müəyyənləşdirilib. Ermənistanda rəsmi məlumatlara görə tutaq ki 3 milyon, amma qeyri-rəsmi biz bilirik təqribən 1 milyon, 1 milyon yarımlıq bir bazar var və bu Türkiyə iqtisadiyyatı üçün və Türkiyənin qonşu ölkələrlə ticarəti üçün bu qədər ciddi bir əhəmiyyət kəsb etmir. Ermənistanın Türkiyə-Ermənistan münasibətlərini və Türkiyə-Azərbaycan münasibətlərini ayrıcə tutmasına məsul ondadır ki, bu erməni sayağı bir növ dırnaq arası diplomatiyadır. Onlar həmişə çalışırdılar ki, elə 30 illik münaqişə dövründə də Ermənistan-Türkiyə münasibətlərini ayrıca tutsunlar. Biz xatırlayırıq, zaman-zaman Avropa beynəlxalq təşkilatlarını da arxalarına alaraq müəyyən həmlələr etdilər, bu baş tutmadı. Mən də düşünürəm ki, baş tutmayacaq. Siyasi təhlilçilərə görə Yerevanın münasibətləri normallaşdırmaq istəyi onun başqa çarə qalmadığının təzahürü ola bilər. Ermənistanın yenidən seçilən baş naziri Nikol Paşinyan Türkiyə ilə heç bir şərt olmadan barışığa hazır olduqlarını deyir. Ancaq Türkiyə Ermənistan üçün Avropaya açılan yeganə ümid yoldur. Bu imkanı təmənnasız, heç bir şərt olmadan qazanmaq isə mümkünsüzdür. Ermənistan Şuşa bəyannaməsi ilə əlaqələrini, müttəfiqliyini daha da möhkəmləndirən Azərbaycan və Türkiyə ilə hesablaşmaq məcburiyyətində qalacaq. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu da məsələ ilə bağlı önəmli açıqlama verdi və bildirdi ki, Ankara bölgədəki bütün addımları Azərbaycanla uzlaşdıraraq atacaq. Bu yöndə də Azərbaycanın, biliyorsunuz, Ermənistana kapsamlı bir barış anlaşması təklifi oldu. Barış anlaşması imzalaması teklif oldu. Henüz daha Ermenistan'dan olumlu bir cevap gelmedi. Ama bundan sonraki süreçte her zaman olduğu gibi atabileceğimiz adımları biz Can Azerbaycan'la birlikte koordine ederiz, birlikte karar veririz, birlikte adım atarız. Şərtlər məlumdur. Ermənistan sərhədlərinin açılması üçün 10 noyabr tarixli üç tərəfli bəyanata əsasən üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməli, bölgənin inkişafı üçün verilən qərarlara qoşulmalı və qonşu ölkələrə ərazi iddiasından əl çəkməlidir. Zəngəzur dəhlizi açılmalıdır və bu istiqamətdə ermənilər konkret addımlar atmalıdır və Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımaqla sərhədlərin delimitasiya və demarkasiya prosesini başlatmasıdır. Mən düşünürəm ki, bu şərtləri yerinə gətirirlərsə,
önümüzdeki mərhələdə artık biz post-müharibə dövründə mühüm bir adım atmış hesab oluna bilərik. Hazırda Ermənistan mətbuatında Yerevanla Ankara arasında iki tərəfli münasibətlərin qurulması və sərhədlərin açılması ilə bağlı dialoqun getdiyi barədə məlumatlar yayılsa da, hələ rəsmi şəkildə təsdiqlənməyib. Sadəcə Türk Hava Yollarına birbaşa Ermənistan üzərindən Bakı uçmağa icazə verilib. Onu da xatırladaq ki, 2009-cu ildə Ermənistanla Türkiyə diplomatik əlaqələrin qurulması haqqında protokollar imzalasa da, əlaqələrin normallaşdırılması mümkün olmayıb. Türkiyə tərəfi Azərbaycan ərazilərinin azad edilməsi ilə əlaqələndirilməsini tələb kimi qoyub. Buna görə də sənədin ratifikasiyası dondurulub. İndi isə top yenidən Ermənistandadır.